Sevgili tamaşaçılarım, biz devam edirik və mən növbəti qonağımı dəvət eləmək istəyərdim. Bir şey də qeyd eləmək istəyirəm ki, doğrudan da bu xanım üçün biz çox darıxmışıq, uzun zamandır ki, ekranlarda deyil. Amma mən bir şey qeyd eləmək istəyirəm ki, doğrudan da mən ilk başlayanda məhz doğrudan evdə əyləşirdim, amma o xanım verilişinə hər zaman sevə-sevə baxırdım. Və bir zaman keçdi, biz həm iş yoldaşı olduq, bərabər işlədi və mən o insanı bir aparıcı kimi sevdim, bir insan kimi sevdim və doğrudan da onun apardığı verilişi işlər telemekanda tam fərqli idi, çox gözəl idi. Doğrudan musiqiləri, yəni ki onun verilişində bütün o vaxtın qaymaqlarını görmək olardı. Musiqi aləmindən olan və uzun zamandır artıq Azərbaycanda yaşamır, bizi tərk eləyib gedib, amma bugün biz onu yenə də tapmışıq. Bizim studiyamızda olacaq birazdan. Artıq ekranlarda şəklini görürsüz. Gözəl aparıcımız Gülnarə Məmmədova. Buyursun Gülnarə xanım. Hoş geldiniz Gülnarə xanım. Sabahın xeyir olsun Məmmədim. Can, hoş geldiniz. Her zaman olduğu kimi səmimi, güzel. Buyurun Gülnarə xanım. Hoş gelmişsiniz. Artık Gülnarə Məmmədova ve kurt. Bəli, bu arxivdən olan şəkillərdir Gülnarə xanım. Hoş gelmişsiniz. Çok sağ olun. Necəsiz? Sağ olun. Siz necəsiz? Yaxşı, teşekkür ederim. Çok darıxmışam sizin için. Can, çok sağ olun. Biz sizin için darıxmışıq. Düzdür. Efirlerde görmürük ama Facebook'ta görürük sizi. Facebook'ta çok fəalım. Çok fəalsız. Darıxırsınız vətən için yəqin ki. Vətən için elbette ki darıxıram ama zaman getdikcə alışıram. Bir söz diyeceğim. Tamaşaçılardan özür istəyirəm. İstər istəməz biraz dilim kaçır. O bize diler. Getdi biraz Türkiye'de kaldı. Aha, Türkçe değişti. Danıştı. Öyle bir şey yoktu. Artık neçin ildir Türkiye'de yaşıyorsunuz? 4 ildi. Birdenbire getdiniz. Ani verdiniz kararı. Ben birdenbire getdim. Çok ani verdim kararı desem səhv olar. Çünkü karar da vermedim. Ben Türkiye'ye gezmeye getdim bir haftalık. Ve karar verdim ki ben qayıtmıram, qalacağım. Benim yollayın çamadanımı. Çok ciddi deyirəm. Hiç qayıtmadınız, yani eşyalarınızı da yollamadınız. Qayıtmadım, dönüş biletim bile battı. Maraqlıdır. Ne beli saxladı sizi orada? Yeni plansız şekilde. O zaman efirde değildiniz, artık verilişiniz bitmişti. Uzaklaşmıştım, ama verilişlerden uzaklaşmıştım. Serialda, filmlerde burada şey edirdim, strike edirdim. Onlar da yokuydu. Biraz Türkiye alışveriş için gittik padrugamdan, refigemle. Ve birden karar verdim. Dedim, ben Azerbaycan'a qayıtmayacağım. Çünkü orada bir iş de çıktı, iş teklifi aldım. Ben burada kalacağım dedim. Herkes dediler ki, çok yaxşı olar. Sevindik senin yani adına. Aileniz razı oldu ki, qalasın. Razı oldular. Ne yaxşı, görürsün. Kismet imiş, ha? Kismet. Hatta ben hayat yoldaşımla... Oraya gittik, 3 gün sonra hayat yoldaşımla tanış oldum. Onunla çok yakışı dost olmuştuk. 3 gün sonra? 3 gün sonra. Çok kısmet. Yani biz Kapalı Çarşı var orada. Biz oraya gezmeye gitmiştik. Orada tam girişte hayat yoldaşımın yemek yerleri var onların. Kızlarının oraya yemek yemeye girdik. Ve ondan da bitti gitti. Ha. Yani ben böyle başlaştım, 3 günden sonra ona göre karar verirsin. Yok, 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 yok. Yok, öyle bir şey yokuydu. Doğrudan da yokuydu. Onsuz da biz evliliğimiz 2 yıl sonra oldu. Ne yaxşı Gülnarə xanım. Doğrudan da ama bir şey var Gülnarə xanım. Ne kadar zaman keçsə də sizin kifayet kadar iş təcrübəniz olub televiziyada. Elə deyim, neçə iş işləmişsiniz? Oy, neçə il işləmişəm. Hər il eyni illəri deyirəm ama mən hal-hazırda yaşımı da deyim tamaşaçılarımı bilsinlər. Çünki 37 yaşındayım. Hətta bəzən bu yaxınlaşırlar mənə, saçları ağarmış. Artıq insanlar deyirlər ki, Gülnarə xanım, mən balaca uşağıydım. Sizin verilişdəydim, siz mənim başımdan tumarladınız. Deyirəm ki, aa, bax, mən o qədər yaşdım. 37 yaşındayım. 16 yaşından işlədim mən. Yani işlədim 31-32 yaşıma qədər işlədim. 16 il, 17 il. Maşallah, kifayət qədər təcrübəniz var. Gülnarə xanım, bəs sənətə gəlməyiniz ilk kim gətirmişdi? Özünüz istəyi var idi, yoxsa necə? Müsabiqə yoluyla? Yox, indi 16 yaşında bir də o illəri düşünün, 95-ci illəri düşünün. Heç aparıcılıq modda deyildi. Dəbdə deyildi. Dəbdə deyildi. Son zamanlar müğənni olmaq, tanınmış olmaq, aparıcı olmaq dəbdə olur. Heç elə örnək kanallar da yox idi ki, biz baxaq onlara həvəslənək, deyək ki, ay, biz də belə aparıcı olsaq və yaxud. Və məni Vasif Babayev kəşf elədi. Gözəl işçilərimiz olaydı, əlbəttə ki. Burada o məni gördü, salamlayıram Vasif müəllimi. O gördü və dedi ki, bu qız televiziya üçün yaranıb. Bunun ne incə səsi var, bu ne gözəl qızdır. Elə orada Sarada ilk diktor aparıcılardan biri oldum. Çox işlədiniz orada? Təsadüfən, bağlanan gününə qədər. Bağlandığın gününə qədər? Bağlanan 5 il.
işlədim. Orada da bir çox baxılan verilişlərim oldu. Ən son Türkiyədən gələn rejissorlarla şans pazarı verilişi var idi. Hətta aparıcı Kürşad bəy də onunla bərabər aparırdıq. Və onlar çox bəyənirdi. Dedilər ki, çox kompleksiz bir uşaqdır bu. Oyna desən oynayır, oxu desən oxuyur. Yəni, çox güzəl idi. Ondan sonra ikinci kanala keçdi. İkinci kanalda nə qədər işlədiniz? Bir 10 ilə yaxın işlədisən? 11 il işlədim. 11 il işlədiniz. Və müxtəlif verilişləriniz oldu. Amma ən çox tamaşaçılar sizi Kamerton verilişindən nədənsə sevdilər. Elədir. Çox verilişlərim oldu. Ən birinci Kamerton verilişindən başladım. Və belə deyirlər ki, Kamerton gülü. Hansı günləri? Kamerton günləri. Hətta dostlarımın arasında deyirəm, mənəm gülü. Hansı gülü? Kamerton gülü. Yəni, adım Kamerton gülü qalıb. Əlbəttə ki, Kamertondan başqa bir çox verilişlər oldu. Xonça verilişi oldu, qonaqlıq verilişi oldu. Hə, qonaqlıq da olmuşdu, yadıma gəlir. Bizim evimizə də gəlmişdiniz. Sizə də gəlmişkən doğrudur. O vaxt mən Türkiyə mətbəxindən kuru fasulye hazırlamışdı. Kuru fasulye hazırlamışdı, çox gözəl. İndi yəqin siz də hazırlaya bilirsiniz onu. Hazırlayıram, Türk yeməklərini. Laf yaxşı. Gəlin, bir görüntülərimiz var, bir qayda xoyillərə, baxaq görək, buyurun. Akşamınız xeyir olsun. Bu dəqiqədən etibarən hamı Kamertona köklənir. Çünki Kamertonun bugün hər zaman olduğu kimi çox maraqlı və dəyərli verilişi olacaq. Mən isə vaxt itirmədən bugünkü mövzumuzu əziz tamaşaçılarımı sizə açıq elan edirəm. Bugün biz Azərbaycan Respublikasının xalq artisti görkəmli Tarzən Bəhram Mansurova həsr edirik bugünkü verilişimizi. Və böyük bir məmuniyyətlə studiyamızın qonaqlarını sizə təqdim etmək istəyirəm. Beləliklə, qonağımız sevilən bəstəkar Eldar Mansurovdur. Eldar mənim, axşamınız xeyr olsun və həmçinin, yenə də qeyd edirəm, görkəmli Tarzən Bəhram Mansurovun oğlu. Bəhram Mansurov adına üçlük burada əyləşib, axşamınız xeyr olsun, xoş gəlmişsiniz. Respublikanın əməkdar artisti Elxan Məlim Mansurov, həmçinin Bəhram Mansurovun oğlu, siz də xoş gəlmişsiniz. Elşən Mansurov, xoş gəlmişsiniz və Elbrus, siz də xoş gəlmişsiniz. Hər birinizi salamlayıram. Və yenə də qeyd edirəm, bugün biz Bəhram müəllimin xatirəsini yad edəcəyik, onun haqqında danışacaq, onun yaradıcılığı haqqında danışacaq və ilk sualım Bəhram müəllim, üzr istəyirəm. Eldar müəllim sizədir. Ümumiyyətlə, neçə övladı olub? Bax, siz bir oğlun, Eldar müəllim, Elxan müəllim. Sən bayağı bir şey verirsən, qızım bir dənə şey ki, hamımızın adı hərfinə başlayır. Elə ona görə çalışmışam, soyad eyni, ad eyni. Elxan, Elbrus, Eldar, Küçdan Mansurov. Günlərə xanım, heç dəyişməmişsiniz, maşallah, doğrudan da. Heç dəyişməmişsiniz. Heç dəyişməmişsiniz, necə gözəl idiniz, elə indi elə qalmışsınız. Gövrəldim, necə bu da... İllər keçdi oradan da, illər keçdi. Kamerton verilişi çox uzun müddət getdi, 8-9 il davam elədi və orada hər kəs çıxa bilmirdi verilişi. Xalq artistləri, əməkdar artistləri iştirak edirdi verilişlərimiz. Çox maraqlıydı və mən də tamaşaçılarda Kamerton verilişindən bir çox şeylər öyrəndik. Həm musiqi sahəmizdə olan incəlikləri. Əlbəttə ki, bu verilişin məqsədi, yəni bir musiqidən xəbəri olmayan bir qız sıfırdan tamaşaçıları da öyrədir. Mən, məsələn, Habil Əriyevə soruşmuşdum ki, nədən sizin kamancanızın üstündə toz var? O kökləmək üçün sus istifadə edirlər. Və yaxud da ki, Mənsum İbrahimov, siz nədən muğam oxuyanda gözlərinizi bağlayırsınız? Arif baba, çox belə dəxlisiz bir suallar, çünki özümə çox maraqlı idi. Və mənim kimi də bir çox bilməyən tamaşaçılar da var idi, bərabər öyrənirdik ki, sonra neçə il sonra mənə deyirlər ki, əvvəlcədən deyin görüm nə soruşacaqsınız. Hə, sonra ona görə deyirdi. Sonra neçə il sonra artıq deyirdim ki, burada iki zəngülə daha çox vurdunuz. Artıq o qədər peşəkarlaşmışsınız. Doğrudan da bir vicdi istəyəndə, istər-istəməz zaman keçəndən sonra çox şeylər bilməyə başlayırsan, çox incəlikləri. Günlərə, bax, 11 il və 5 il, 16 illik bir təcrübən var, televiziya təcrübən. Getdin, uzaqlaşdın, amma biz səni bu il gördük, səhv eləməz, digər bir kanalda gördük səni bir yeni verilişlə. İstəyərdim, bax, bu veriliş haqqında da danışaq, amma elə bir ki, davam eləmədi, hə? Davam eləmədi. Türkiyədə yaşayıram, bilirsiniz. Orada təklif aldım, burada kanallardan birindən ki, oradan Türkiyə show biznesini çəkib Azərbaycana yollayacaqdıq. Amma təəssüflər olsun ki, sponsor problemi çıxdığı üçün yarım qaldı.
Yarımcık kaldı. Yarımcık kaldı. Ama aslında siz çok, sizinle işleme rahat olardı. Çünkü siz orada yaşıyorsunuz. Ben hiç çok güzel olardı. Hiç problem yoktu. Yani ki belediyekte yaşama izni olmalıdı. Düz değil mi? İşleme icazesi olmalıdı ona göre. Ama siz için ev yok. İnşallah yeniden olur. Ben çok sevindim. Sen mi sevindin ki Gülnare Hanım yeniden efirde görük, yeniden efire kaydım. Ve bir neçe elədiz görüşte. Dört veliş çektik biz. Sefer Enerjisi Melahat Abbasov var idi. Melahat Hanım, İrade Hanım var idi. Adıma da gelmedi. Yani bir de Türk Azeri kızı Güney çekmiştiniz. Yok, onu da çekeceydi, olmadı. Birçok bir de Türk tanımışları çekmiştik. Hatta ben hoşuma geldi ki hayat yoldaşıma indi. Başa salıram ki ben Azerbaycan'da aparıcı olmuşam, tanınmışam. Ama insan ne kadar da olsa o anlamırdı. Bir ki nice yani doğrudan hamı seni tanıyır orada. Diyorum he, valla tanıyır. O gelmişsin Bakı'ya. Bakı'ya bir defa gelip ama böyle... Yine de tesiratı yoktu da o kadar mem hakkımda da. Mem ne hoşuma geldi. Türkiye'de çekilişlere giden de o benimle beraber gitti. Ve çok tacible bana bakırdı kameranın arkasında. Dirdi ki bak dirdi senin sesin de değişir. Hemen davranışların da değişir. Aa dir. Yani ki biri var ki sizi görüp efirden sevsin. Öyle bir şey olmadı. Sadece bir hanımdı. Bir hanımdı. Gördü, ama teze tanış olan da elbette ki soruşmuştuk ki ne işle meşgul olursun. Demiştim ki aparcıyam. Gözübe gelmişti. Orada biraz aparıcı ve aktrisi olmak çok eziyet. Bizimkimi sade değiller. Sade değiller. Sade değiller. Yani öyle değil mi orada da orada öyle? Elbette ki Ümrüt. Yani aparıcı ve hatta ki aktrisi sıradan bir insanla hiçbir zaman aile hayatı kurmaz. Kurmaz. İş adamlarıyla kurar. İş adamları, imkanlı adamlar. Elbette ki. Sənətlərinin elbette ki. Çünkü onların qanarları gəlirləri de çok yüksəkdir. Ona göre o uygunlaşır. Kampanyada ona uygun da. Böyle. Mesela Gül'e sen istedin mi hiç? Bak getirmişsin Türkiye'ye. Bak bazıları olur da istiyorlar ki Türkiye show biznesine katılsınlar. Efirler var, efir mekanı var. Hamı istiyordu. Gelin itiraf edelim ki hamı istiyor ki yani ki öz işini daha da mükemmelleştirsin. Yani sen de elinde şans var. Biri var ki gidesen bir şey eləyib qayıdasan ama bir de var ki sen orada kalırsan ve sen şəraitler qurabilirsin. Bunu elədin mi? Cəhd elədin mi? Yox. Eləmədim. Elə bir həvəsim olmadı. Niye həvəsin oldu? Bezmiştim mi her şeyi? Bezmiştim. Çok bezmiştim. Ben doğrudan da burada işimden isteyerek ayrıldım. Ama bir saniyece ayrıldım. Ele bir ki çiğinlerimden ağır bir yük getti. O diler ya hayat format. Ben formatladım hayatımı. Her şeyi değiştim. İşimi, hayatımda birçok değişiklikler oldu. Ve artık geçmişte gördüğüm işleri tekrar görmeyi istemirdim. Bakıda da çok sıkılırdım. Çünkü kim beni görse aynı sözü deyirdi. Niye kaytmırsan sen işine? Nece bırakabilirsen bu işini? Ama ne fergi var ki? Bak benim için neye göre? Bir var insan neyse arzu eylesin, elde etsin. O zaman onun kıymetli bilirsen. Ah ben aparıcı olmak, tanınmış olma hiçbir zaman arzulamamışam. Benim için normal bir hayat kimdi? Mesela Azerbaycan'da bir şey aldığımda bu neçedi? Bu kıymete Gülnare Hanım deyirlər, mən hiç təcrüblənmirəm ki, mənim adımı çəkdi və yaxud o qədər adi bir haldı. Ona görə hiç hevslənmədim bu işi bıraktığıma görə. Çok rahatlıkla bıraktım bu işimi. Orada da həvəsim olmadı. Orada tam əksinə çok farklı bir iş görmək istedim mən. Və adi bir tur agentstvada mən işlədim. Turizm şirkəti. Turizm şirkətində işlədim. Ve çok hoşuma gedirdi. Farklı bir iş. Mən, başka mühit. Başka mühit. Uşaqlıqdan aparıcı işleyen insan. Hiçbir zaman başka bir iş de işlemeyen. Özünə vaxt ayırmayan. Özünə vaxt ayırmayan. Öyle hoşuma gelirdi. O kadar xoşbəxtiydim. Ama onlara dememiştim ki, mən ne işlemişim veyahut ne. Ama çok təcrüblə baxırdı. Çünkü hiç orada mənim kimi her gün kablukta. Müxtəlif əlbisələrdə gəlmir heç kəs. Gəlmir. Masalarda parfümləri belə deyirlər ki, bu qız dəyişik bir qızdır. Görəsən bu burada nə edir? Ondan sonra bəzi Azərbaycanlılar çünki iş yeri Sultanahmetdə idi. Turistlər çox olduğu üçün. Bir gəldilər, mənlə şəkil çəkdirdilər. İki şəkil çəkdirdilər. Ondan sonra oranın direktor çağırdı, dedi ki, Gülnarə xanım. Dedi Gül hanım, siz kimsiniz? Aha. Yani şey götürdüm bilmirdiler de. Yok yok, siz kimsiniz? Bu nedir? Dedim valla ben dedim hayatımı değişmek istedim. Çok tanınmışam Azerbaycan'da ama hayatımı değişmek istedim sıfırdan. Onlar çok öyle şeylere anlayışlıdılar. Aha, yani normal kabul ediyorlar. Normal kabul ediyorlar. Yok, kim gelir dedi, burası Gülnare Hanım'ın şirketi. Her
Dediler ki Gülnara Hanım iş grubunda Türkiye'de özü için. Ama adi bir işçi işte. Adi bir işçi işte. Gülnara Hanım unutmayın böyle anladım ki hem siz büyük bir depresya halindaydı sen onda Bakı'da. Orası öyledir. Ama ne yaxşı ki getdim de oradan hayatımda çok büyük değişikliği oldu. Hayatımın sevgisini tapdım, aşkını tapdım. Hayatımda ilk defa da sevirəm diyebilirim. Allah'ıma dilim çok şükürler olsun. Ben özüm atasız büyümüşüm. Atam 6 yaşında rəhmətə getdi mənim. Ve həmişe her kişide ata qayğısı aktarmışam nedensə. Hayat yoldaşım benim, hem atadı, hem dostu, hem hayat yoldaşımdı. Ondan o kadar razıyım. Allah ona min razı olsun. Allah herkese nasip etsin. Yani çok desteği çıkır bana. Günler kalın ama ananız yanınıza gelir, gelir oraya. Mamam gelir, gelir. Ama öz kaynanız da çok yakışıdı. Ona da mama deyirsiniz, Səfiləmir. Anne deyirəm onu ana da, elbette ki ilk günden. O da sizi kabul edildi mi hemen? Yoksa... Hemen çok istiqanlı kabul edildi. Çok güzel aileler de oradan da. Birbirimize de yakın yaşıyoruz. Ayrı yaşayırsınız ama. Ayrı yaşayırıq ama aramızda bir neçə binalar var. Gülnara xanım, boş vaxtınızda ne inirsiniz? Vallahi ben indi sırf olmuşam ev hanımı. Ev hanımı. Ev hanımı. Ama maşallah kilolu değilsiniz. Deyiləm. ne inirəm? Ev yığışdırıram. Çok anlamsız verilişlere bakıram. Hansı ki bakıram. Evlilik programlar. Evlilik programlarına. Mamama dedim ki onlara nece bakabilirsin? Axı nece sen ağlı kadınsa mamama dedim. İndi onları kaçırmıyorum. Onlara bakıram. Ev yıkıştırıram. Yemeği pişiririm. Bizim yemeklerden. Çıxıram, gezirəm. Kesin, ürəyi doludur. Vaqif toyuna hazırlaşır. Lətafət xala tələbə qızını fikirləşir. Talıb dayı şəriki ilə ətraflı danışmaq istəyir. İndi onlar ürəklərini rahat boşaldacaqlar. Çünki bölgələrdə yeni doğma tarifi ilə danışıqlar 3-cü dəqiqədən sonra pulsuzdur. Qoşulmaq üçün ulduz 138 diyez 5 diyez yes yığın. Baxil, bax nələr mümkündür. Bugün bizim günümüzdür və mən bu ağrıya imkan verməyəcəm ki, hər şey körlasın. Qarın layihəsində ağrının əsas səbəbi spazmdır. Noşpa spazm aradan qaldırır. Qəbuldan 12 dəqiqə sonra o təsirini göstərməyə hazırdır və bu təsir 8 saata qədər davam edir. Noşpa. Bu çarx fasiləni təsadüfən alanlar və çoxdan planlaşdıranlar üçündür. Fasiləyə cəmi 5 saniyəsi olanlar üçün. 4, 3, 2, 1... Bütün gecə davam edən fasiləsi olanlar üçün də. İstənilən fasilə üçün. Fasilə varsa, KitKat var. Nestlə keyfiyyəti. Ləkələrsiz həyat necə də xoş olardı. Ancaq bu, yalnız xəyallarda mümkündür. Reallıqda isə ləkələr az qala ailənin bir üzvüdür. Ancaq indi LOSK Gel Aktiv Zaim 6 var. O inatcıl ləkələri yuxucu tozlardan daha yaxşı aparır. Liflərə qədər təmizliyi üçün. Və bu xəyal deyil. LOSK var, ləkə yox. İndi yeni LOSK-u sınayın. Məmnun qalın və ya pulunuzu geri alın. Ömrü sağlam və dəyərləndirərək yaşayaq. Axır və təhlükəli xəstəlik olan bağırsaq keçməzliyi. Bu xəstəlik nə zaman ölüm riski yaradır? Bağırsaq keçməzliyinin müalicəsində cərrahi əməliyyata ehtiyac varmı? Qurt xəstəlikləri buna gətirib çıxara bilərmi? İstənilən problem fikirlərin bildirilməsi ilə müzakirə ilə həllini tapır. Bunu unutmadan diqqət. İddialı gənc hüquqşünas və böyük əczacılıq şirkətinin rəhbəri. Onu görürsən, o mənim müşahidə sahəmdən edib. Onun ilk işi ən qaranlıq sirlərin üstünü açacaq. Siz əvvəllər də Arthur Denning'in izi ilə getmisiniz. Və bu yeganə işlərdən biri idi ki, o məğlub olmuşdu. Josh Duhamel, Anthony Hopkins və Al Pacino'nun iştirakı ilə yalandan da betər. Bu axşam saat 22:00-da. Xalq artisti Mələykə Əsədovanın ev gördüsündəyik. Türkiyədən gələn serial təklifindən danışdı. Ay, məni ora çağırdılar, mən qaçım çəkilim, bura çağırdılar, o filmə çəkilim, elə olmaz.
Onu kaprizli aktrisa hesab edənlərə cavab verdi. Kaprizli deyirəm əslində, sənətimə görə belə edirəm. Haqqında dedikodu yaradanlara nələr dedi? Varam, var olduğum üçün də təbii ki, danışıq ola bilər. Bu bazar saat 11:00-da. Ev gördü də. Erkən yaşda valideynlərini itirmiş gənc qız. Bizim binanın qabağında bir taksi dayandı. Hə. İçindən bir qız düşdü. Ətrafına boylandı. Ailəsinin qisasını almaq onun tək istəyidi. Hədəflə görüşəcəyin yer buradır. Lakin o həm də aşiqdi. Evləndiyini görə bilməyəcəm. Əslində bir qız var. Bax belə, biraz da yaxşı şeylərdən danışaq. Gecənin qanadları bu axşam saat 19:30-da. Var mənim, orada Türkiyədə evli olan Azərbaycan qızları. O qədər çox ki, sağ binamda Azərbaycan qızı, sol binamda Azərbaycan qızı. Hiç darıxmırıq, dilimizə qonaq gedirik. Gördüm, maşallah, doğrudan da. Bir də görün, bizim qovumuz da sizin dostluğunuzdadır. Doğrudan. Arzu. Arzu Duru. Görürsünüz, dedim, ne yaxşı bunlar, onun sevimini tapıblar orada. Çox gözəl. Birimizə gedirik, gəlirik. Qrup yaratın sən, elə bir. Qrup. Yaratmış. Yaxşı, bu yaratıcı sizsiz, yoxsa başqa? Mənim də var, belə bir çoxdur, mənim də var qrupum. Ona görə bir-birimizi heç tək qoymuruq, xeyir işdə, bayramlarda, bir-birimizə gedib gəlirik. Yəni ki, orada balaca bir Azərbaycan yaratmışsınız. Balaca Azərbaycan yaratmış. Elə biləm Azərbaycandayam. Maşallah, yeməkləri də hazırız eyni, hə? Hazırlayırıq. Plovu, nə bilə? Plovu, dolması. Paytaxt salatı. Hamısı. Paytaxt salatında onlar Rus salatı deyirlər. Amerikan salatı deyirlər. Bəzi yerlərdə məşhur, çünki onlarda Rus salatı deyirlər. Amerikan deyirlər, deyirəm, Amerikan deyil. Bunun adı paytaxtdır. Mən, məsələn, mimoza salatlarımızı eləyirəm qonaqlar gələndə. Əvvəl çox yemək eləyirdim, indi biraz az eləyirəm. Onlar az yeyirlər. Çünki qonağım gəlir, desək ki, mimoz eləyirəm, həm dolma eləyirəm, həm aş eləyirəm, həm toyuq eləyirəm. Biz belə görmüşük axı. Biz belə görmüşük ki, aman az oldu deyə. Baxdım ki, hamı çox təəccüblə baxır ki, bu necə mümkündür bunu yemək bu qədər. Artıq oraya uyğun biraz uyğunlaşım. Onlarda ki yemək olur, deyə plov olur yanında nəsə. Yanında bir şey, yanında qarniri olur. Artıq Gülnarə xanımı İtirdik, belə deyək, amma maşallah, mən çox sevinirəm ki, Günarə xanım, doğrudan da bir məqam gəlir, bir məqam həyatımda mənim də var idi. Mən çıxdım, getdim, yenə də niyəsə hər zaman əvvəllər insanlar fikirləşirdi ki, Rusiyaya getmək, ora getmək, bura getmək, amma da bizə daha çox yaxın olduğumuza görə Türkiyə. Türkiyə bizə də yaxın olduqlar. Həm düşüncələri, həm dini, həm yaşam tərzləri. Və mən də bir müddət getdim, bir 5 ay qaldım, düzdür, mən... Küsüb getmişdim, amma həyat yoldaşım gəldi ki, gəl evə qayıt. Aa, nə güzəl. Yəni, mən düşünür ki, yenidən, bax, sizin kimi bir məqam orada insan hər şeydən yorulur. İnsan özünü başqa dünya axtarmaq istəyir. Amma mən gördüm ki, yox, mənim dünyam yenə də Bakıda, Azərbaycanda da ona görə qayıtdım. Amma nə yaxşı ki, siz orada ailə qurdunuz, özünüzə bir həyat qura bildiniz. Əlbəttə ki. Günlərə xanım, bax, hal-hazırda qayıtmış Azərbaycanınız, neçə müddətə gəlmişsiniz? Bir həftədə gəlmişəm, hələ bir neçə gün buradayam. Buradasınız. Tez-tez mi gəlirsiniz Azərbaycana? Tez-tez. İldə 2 dəfə gəlirəm, çünki anam da gəlir ora. Gəlirsə aparırsa ananızı. Amma evimi də buraxa bilmirəm. Eviniz də var. Türkiyədə öz evimdən də ayrıla bilmirəm. Bir də həyat yoldaşımı tək buraxa bilmirəm. Ay, aman deyirəm. Ay, aman. Bənsiz neyəcək? Ona görə insan qalır 2 daşın arasında. Amma burada... Əlbəttə ki, qardaşımın uşaqları var, qardaşım var, anam var. Çox stresli olar, görəm şəkilləri çox paylaşırsınız. Çox, çox, çox. Onlar üçün çox darıxıram. Həyat qaynağınız, yaşam qaynağınız. Məsələn, mənim də bacım uşaqları var. Böyük qızı üçün, nə biləm, deyirəm ki, mənim qızımdır da o, deyirəm ki, mənim qızımdır. Elə istəyirəm, mən də çox istəyirəm. Yəni ki, bəli, məncə düşünürəm ki, maşallah, Günarə xanım, məncə həyatınızın bu məqamına qədər istədiklərinizi eləmişsiniz, yəni ki, nail olmuşsunuz. Popülarlıq deyək, tutalım, hansı bir aparıcı elə Azərbaycan özündə hörmət qazanmaq, popülarlıq qazanmaq, siz bunu 16 yaşından əldə eləmişsiniz, qazanmışsınız. Yəni, və çətin dövr idi o dövr. İndi daha asanlaşır. Çox çətin idi. İndi daha asandır, daha çox doğrudan da elədi. Qardaşım deyir, bacı deyir, indi fərqlidir sənin zamanlarındakı kimi deyil. Pis baxırdılar o vaxtları,
qədər qınaqlar, söz söhbət. Amma indi hamı deyir, evladım ya aktris olsun, ya aktris olsun, aparıcı olsun, müğənnə olsun, pul qazansın. O vaxtı çəkinirdik. Hani, yadımdadır ki, hətta show proqramları aparıcı dəvət edirdilər, getmirdik. Efir səviyyəmizi saxlayırdıq. Efirə çıxan insanı show proqramda məsələn görməsin heç kim. Belə qadağalarımız var idi doğrudan da. Hə, kanaldan da gəlirdi bu. Kanaldan da gəlirdi. Şey gəlirdi, biz özümüz də. İhtiyac duymurduq. Bəli, günlər baxaq, sonra apardığınız verilişdə yenə darıxdınız mı kamera üçün? Bax, bir müddət apardınız da istərsiniz, yenidən o abahava düşdünüz, o kamera, o işıq, önəmlisiniz. Yəni, bax, yəqin ki, bir müddət alışdınız ona da. Əlbəttə ki, yəni, bax, istəmədim, ayrıldım. Sonra bir il evdə oturdum, il yarım keçdi. Amma köhnə görüntülərə baxıram, şəkillərə baxıram. Deyirəm ki, mən bunları yaşamışam. Mən, yəni, bu studiyalarda olmuşam, bu verilişləri bu insanlarla veriliş eləmişəm. İnsan bəzən doğrudan darxır, yalan nə deyim. Darxmağına darxıram. Evdə eləyirəm özüm üçün. Aktrisalıq eləyirəm evdə. Aktrisalıq eləyirsiniz. Vardı yoldaşınız, onun üçün tanışı göstərərdiniz. Mən istəyərdim ki, bir kamerton olan görüntümüz yenə var. Bir izləyək onu da, buyurun. Üçün nə ifadə edəcəksiniz? Mən çox sevdiyim, ümumiyyətlə, axır vaxtlar repertuarım çox zənginləşib. Və mən çox xoşbaxtam ki, o mahnıları oxuduğum insanlarla şəxsi dostluğum var. Bu yaxınlarda Elçin İmanovın gözəl bir mahnısını oxumuşam. Düzdür, yangılı mahnıdır. Orada qadınlar biraz kişilərimizdən şikayətçidirlər. Hər dəfə yalanmış yalan, yalanmış yalan. Haradasa mən onlarla razıyam, haradasa da yox. Yenə də güvəndiyimiz yer təbii ki, bizim kişilərdir. Elçin İmanovın, Elçin bəyin mahnısı yalan imiş. Sözləri xanım İsmail qızınındır. Böyük məmuniyyətlə və tanışaçılarımız ilk dəfə olaraq Kamerton proqramında, yəni efir vasitəsilə. Bəli, birinci dəfədir. Bu mahnı eksklüziv olaraq Kamerton proqramında. Məsələn, sənət adamları ilə çox biz isti münasibətlərimiz var idi, çox maraqlanırdılar. Amma uzaqlaşandan sonra inanırsan, heç kim... Axtarmadı. Axtarmadı. Axtarmadı heç kim. Yox, heç kim axtarmadı. Olur elə, çox vəfasız olur. Vəfasız olurlar, onlardan bir də çox incikliyim oldu mənim də oradan da. Hətta məsələn, bəzi məqamlar olur ki, bilirlər ki, çünki yazırlar internetlərdə və yaxud da ki, xəbərlərdə Gülnarənin başına bu gəldi, xəstələndi və yaxud da çox gözlədim. Amma olmadı. Biri yazmadı. Siz, mənim çox maraqlı. O vaxtları bu qədər məşhur insanlarla verilişlər eləmişsiniz. Bax, ən yadda qalanları sizin üçün. Kimdən olan? O qədər var ki, çox. Hamısı. Habil Əliyevlə bağlı? Habil Əliyevlə bağlı. Habil müəllim, Allah rəhmət eləsin. Gən rəhmət eləsin. Habil müəllim Kamerton veriliş, ilk Kamerton 2001-də başladı. 2001-də qonağımız idi. Ondan sonra yazdı hər kəs bizdən. Ki, mən ondan almışam kəmançanı, ifa eləmişəm. Ha, bilməlim, verin cücələrimi çalım da, demişdi. Aha. Ki, dünənki uşaq. Habil müəllim. Habil müəllimin kamançasını əlindən necə alır? Nə var burada? Habil müəllim vermişdi sizə. O da məni çox istəyirdi. Vermişdi kamançasını. Çox vardı elə müzakirələr ki, musiqidən anlamayan bir qız necə çıxıb bu verilişə, böyük sənətkarlarla musiqi verilişə. Amma başa düşmürlər ki, bu veriliş marifləndiricidir. Yəni, qınayanlar çox idi o vaxtlar sizə. Var idi, var idi. Amma sonra hər kəs çox baxırdı. Orada biz həm rəqs öyrədirdik. Rəqsdə ki, hamıya lazımdır, hər kəsə lazımdır. Evdə efir qarşısında oturub rəqsinə öyrənirdi hər kəs müxtəlif. Günlərə xanım, çox özür istəyirəm. Bu qədər verilişlər aparmışsınız. Sizin üçün ən doğma? Ən doğma. Qonaqlıq da çox maraqlı bir veriliş idi. Qonaqlıq da çox gökəlmişdim. Gökəlmişdiniz. Çox yeyirdik. Yeyirmək yeyirdik. Hər gün bir evdə qonaq idik, hər gün yeyirdik. Mənim üçün ən doğma Kamerton verilişidir. Bir də Xonça verilişimi çox sevirdim. Xonça nə bilsiniz də, o da Azərbaycanda ilk olanlardan bütün Azərbaycanın kəndlərini, rayonlarını, hamısının adət ənənəsini çəkdik, toylarını. Onu da çox sevdirdim. Xonçanı da çox sevdirdim. Xonçanı da çox sevdirdim. Bu məqamda soruşmaq istəyirəm, Günarə xanım, Kamertonun bir sloganı vardı, yadınızdadır. Musiqi zövqünüzü Kamertonla kökləyin. Unutmaq olar mı deyə? Hiç unutmaram. Musiqi zövqünüzü Kamertonla kökləyin. Bəli, Günarə xanım, bax, sona da yaxınlaşırıq. Sizdən soruşmaq istəyirəm. Bax, özünüz üçün nələr istəyirsindir? Özüm üçün nə istəyirəm? Özüm üçün istədiyim şeylər var.
Amma yenə də deyirəm ki, artıq deyirəm ki, Allahım nə verirsə odur. Mənim üçün qəbuldur. Zümrüt, mənim üçün sağlıq. Sağlıq xərcləyirəm. Sağlıq istəyirəm. Yəni, ancaq sağlıq, yaxınlarıma, özümə, gerisi boşdur. Gerisi boşdur. Hər şey düzəlir də oradan da. Sevgi də, ağlayarsan yenə sevərsən, bilməm, ayrılıqlar da unudulur, bəli. Dostlar da yeni dost tapılır, hər şey. Amma sağlıq, sağlıq. Hiçbir şeydən alınmır, sağlıq istəyirəm. Allah sənə can sağlığı versin, əzizim. Çox sağ olun. Allah səni qorusun, o gözəlliyi, o səmimiyyətli, hər zaman belə olasan, heç zaman dəyişməyəsən. O vəfasız insanlar dincimə lazım deyil, həyat özü vəfasızdır, yəni həyatdır da belədir. Nə vəfasızlar gördük. Bəli, ona görə harada olursa ol, əsas olur ki, xoşbəxt olasan. Biz səni çox sevirik, Azərbaycanı səni tez-tez gözləyirik. Mən bir şey deyim, buyur. Mən Türkiyədə sənin bu verilişini baxıram. Baxırsan. Çox sevirəm, hətta sənə yazmışdım ki, Zümrüt, mən internetdən bu verilişə baxıram, çox bəyəndirəm. Çünki o qədər səmimisən ki, ona görə çox səmimi söhbətlər alınır və maraqlıdır. İnsanlar gəlib burada açıqlamadığı şeyləri sənə psixoloq kimisən çünki ona görə. Çox sağ ol. Mən də bir məqamı toxunmaq istəyirəm Gülnarə ilə bağlı. Birinci, ilk dəfə digər kanalda işləməyə başlayanda Gülnarə mənə çox gözəl münasibət göstərdi. Necə indidir? Yəni, o belə starlıq elə şeyləri çox da olmayıb. Və bu sonuncu dəfə mən əməliyyat olanda Gülnarədə mesaj gəldi. Biz dostluğumuzda vardıq birbirimizə, amma yazışmırdıq. Və Gülnarə mənə çox gözəl sözlər yazdı və qeyd elədi ki, gəl Türkiyəyə, mən sənin yanındayım, heç arada qalma, gəl mənim evimdə qal, qafmaq çıxdı. Yəni ki, bunlar unutmaq olmaz. Gülə, çox sağ ol buna görə, çox minnətdaram sənə. Yəni, bu ürəyin böyüklüyüdür. Əslində, bizim o qədər isti münasibətimiz yoxdur. Sevirik, tanıyırıq, amma yazışmaq, zəngləşmək yox idi. Amma bir problemi bilərik, bir insan mənə qapısını açdı, dedi, gəl, mən gedərəm, hər şey edərəm sənə üçün. Əsir dost, biz günün dostu olmalıdır. Çox sağ ol canım mənim, uğurlar arzu edirəm sənə. Sağ ol, çox sağ ol. Hər zaman çox xoşbəxt olasan, çox gözəl olasan. Minnətdarım gəldiyinə görə. Çox sağ olun, sağ olun. Çox darıxmışam sizin üçün, əziz tamaşaçılarımız. Öpürəm sizi, özünüzə yaxşı baxın. Çox sağ olun, təşəkkür edirəm sənə də. Çox sağ olun. Əziz tamaşaçılarımız bizdən ayrılmırsa, çünki növbəti qonağımız olacaq və musiqili qonağımız olacaq. Düşünürəm ki, onun ifalarını çox sevirsiniz. Oynayacaq, rəqs edəcək, əylənəcək, amma qısa aradan sonra. Bəli, sevimli tamaşaçılarım, biz davam edirik və növbəti qonağımı dəvət eləmək istəyərdim. Maşallah, o qədər pozitiv bir insandır ki, birazdan bu studiyada əhval-ruhiyyəmiz çox yaxşı olacaq və əminəm ki, tamaşaçılarımız da ekran qarşısında bu insanı həm aparıcılığını çox sevirlər.